Ha. şey sosial şəbəkə qoyublar. Altında da yazıb getdiyi bütün problemlərini həll elədiyi, hər şey qaydasındadır. Nə həll edim, nə Heç bir problem həll edim? problem Nə yoxdur. gətmişdilər? 5 kilo peso buydu, 2 Aha. litr yağ idi, Aha. makaron, vermişil, Aha. bir de bir tayma pişir. Bəs dərmanların zadı nə edirsən? Heç bir şey, Bəs heç demirsən mən qaziyəm, mənə meyvə lazımdır, ət lazımdır, yemək bir lazımdır. şey. Heç bir Onu şey. tut, onu tut. Bəs nə dedi? Heç nə, heç Goranboy rayonunda yerləşən Yeni Şıxlar kəndindən olan Gündüz Yasəfoğlu 2-ci Qarabağ savaşı zamanı Xocavənd istiqamətində yaralanıb. Himayəsində qüsurlu az yaşlı olan qazimizin ailəsinə rayon rəhbərliyi tərəfindən heç bir diqqət göstərilmir. Ailəyə cəmisi bir dəfə zəruri olan bir günlük ərzaq alan icra hakimiyyəti artıq qazinin bütün problemlərinin həll olunduğunu düşünür. Müraciət edirsən, heç bir baxmıblar, yoxsa gedirmiş. Bu ayınkomata getmişəm. Bu şeyə görə bu nə deyəsən sığorta pul verməlidir. Demək deyir ki, çasta form 11. Bir də 2-3 dəfə çasta getmişəm. 3 dəfə peçatlarla bağlı. O gün getmişəm gənə deyir ki, çasta peçat formu 11 alıb. Başımda oğlunu statın o da onu. Hə. Çünki mən getdim. Hardan yaralanmışsan? Hansı yaraların var? Qıçamdan yaralanmışam. Bir də sifatımda buramda yaralandı. Getdim mən bankomata, bankomata şey zəng elədim hərbiçiyə. Hərbiçiyə deyir ki, biz diktoyulu bankomatdır. Bankomat deyir, biz diktoyulu onları peşə çıxdım gəldim. Heç bir. Məşğulluğa getdim, o da dedi işləmirik. Get, zəng gələrsən. Belə yaralı yaralı durdun getdin onlara. Nə var mı dolar? Qapılarına gelib yalvarsan yenə bu köməklə yox. Heç bir şey eləmir, heç bir şey. Necə dolanırsana? Bax bu soyuq otaq, bax bu təmirsiz bir ev. Yaralı oğlun, necə dolansın, necə yaşayırsınız? Valla belə, kim istəyər balası belə olsun, vətənimiz sağ olsun, getdi, vuruşdu, könüllü gedib özü. Könüllü sən özündür. Könüllü yazıldı getdi. Dedi, qoy gedim mən də orada da vətənimizin azad olmanda əməyim olsun. Yəni getdi, bu xəstə uşağı var, bağalı, bu uşağın 11 yaşı var, bu uşaq danışa bilmir. Məktəbə gedir, nə oxuya bilmir, nə yaza bilmir düzgün. Və bir təriş bu uşağın müalicəsini davam edə bilmir. Oğlum da getdi, yani ne her lazımdı vuruşdu. Elə də, yani bu bir gün 8 dənə ölüyle bir yerde kalıb. Elə biliblər ki, bu da ölü bıraktılar. Sonra baxıblar ki, nəfəs gəlir istidi, sonra buna yardım edir. Yani çok ağır vəziyyətdə olubdu. 15 gün, 14 gün deyən yatıb hospital, şeydə, hospitalda. Şamaxı da yatıbdı. Yani ki, bak, belə isə onun maliyyələr, sistemlərini almağa Allah'ın dostu bizim imkanımız yoxdur. Mavzi elətdirə bilmirik. Yox, elətdirə bilmirik. Bax, özgürə gecə olanda yata bilmir o uşaq. Axşam olanda stres keçirdir. Bəs o personu gətirən icra nümayəndəsi demədin ki, gəl, bəs bu sistem alınmalıdır. Bu personu neyini yapar, zaten sistem alar. Dedik də, orada da yazıqlar ki, bütün problemlərini həll elədik, gəldik. Yani nə 5 kilo personlar problemi yani olur? Yani insanı bir meşok, un, nə bilim, daha genə deyiz, valla mən bir söz demirəm. Sağ olsunlar, genə, amma ki, yani onunla bu uşağımın canı axı gedir, canı gedir. Valla bunlara nə eləsən, nə eləsən bu uşaqlarımıza, şəhidlərimizə azdır. Onlara mən qurban olum, mən qurban olum. Bak, bana bak, deyir, qazı gəlib kəsilmişlər. Hə. Nə qədər pul ötəlir? 15 pul Qonşu dalaşan. Sən gələndən sonra. Yo, mən orada olurum. Sən hərbi də olalım da qazın. Qonşu dalaşdın ondan sonra. Ha. Qardaş, yoxsul nətər olur. Adam 15 manat qazın pulunu ödəyə bilmirsə. Adam bak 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 dəmir kravatda yatırsa, sıvaqsız belə bir evdə qalırsa, balasına çörək pulu alıp tapa bilmirsə, siz yoxsul nəyə deyirsiniz? Evdə ana, ata, gəlin, qardaş, iki uşağı, altı nəfər bir yerdə işləmirsə, kənd kimi bir yerdə, heyvanı yoxdursa, malı yoxdursa, mağazası yoxdursa, əkini yoxdursa, bu nəyinə dolansın? Bu yoxsul deyil nədir? Mən inanıram ki, mənim bu müraciətdən sonra şəxsən Cənab Sahil Babayev, şəxsən Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev bu aliyyə dəstək olacaq və öz köməkliyi göstərəcək. Mən buna əminəm, inanıram. İnanıram ki, yanılmayacağım. Bilirəm ki, onların xəbəri yoxdur. Olsa, bəlkə də kömək eləyər. Nə bilim, görək də. Sağ olun.